Bizim köhnə sənətkarlar, yəni dünyası dəyişmişlərdən gəlir söhbət. Onlarda mən həmişə eşitmişəm ki, çoxları yəni bir ailəsi olur da onlar. Kişinin ümumiyyətlə bir ailəsi olar. Hə. Mən elə başa düşürəm və elə də qalaram fikrimdə. Çünki onlar hamısı başda Habil müəllim olan, Əbülfət Əliyev olmağına, nə bilim Əlbaba Məmmədov, yəni Həzbaba Hüseynov, yəni bunlar Ağaxan, bunlar böyük bir siyahıdır. Bu tək mənə Akif İslamzadə misal üçün ailəsidir. Tək yaşayır. Mən kim? Amma cüt yaşayanlar da var. Yox. Cüt yaşayanlar artıq yamaqdır. Başa düşmürlər ki, sən ölçüb biçirsə evlə. Bax, biz bugün şəxsən mən 72-ci ildə əskərdən gəlmişəm. Oktyabrın 18-i mən Bakıdaydım artıq. Sağ olmayın, gəldim, düşdüm. Anam heç gözləm, lapdan gəldim, anam bilmirdi. Bax, sən uşaq gəldi. Bax, sən bilmədi nə edəsin, nə sevinci. 72-ci ildən mən xanımla artıq qonşuyduq da, biz əvvəldən qonşuyduq. İlhamənin vaxtından biz qonşuyduq. Rəhmətli İlhamə Gülüyevə, Allah o rəhmət eləsin. Onun heç vaxtı, mən onun adı yadımdan çıxmır, Elka deyirdik ona, Elinka. Yəni, torpağı nurla doğsun. Mən demək istəyirəm ki, 72 il, 72-ci il, bugün neçədir? Nə qədər eləyir bir yerdəsiz? Haradasa 50 52 52 52 ildir. Mən bir ailəm var. Bir evladım var, qız evladım, bir oğul evladım var. Allah razı olsun. Özündən razı olsun ki o mənə o evladları hədiyyə verib. Çünki mən özümü getimliyinlə böyümüşəm. Mən bu günə zən tikirəm, deyirəm, Allah mən şey hala tikirəm, yox deyir, özümü tikən lazımdır, gedirəm mən bu şey. Yəni demək istəyirəm ki, kasıbçılığınla böyümüşəm, əlim çatmıb heç nəyə, uşaq olmuşam, atam yazı çatdıra bilmirdi, 800 uşaq özümü atam, dəfələrlə bunu demişəm, efirdə istəmirəm, indi deyim, gizlizlik yan başladı, yasanıya. Amma mən həyatda, mən bir onu qazanmışam ki, baxmayaraq mənim danışığım hərdən 6-5-dir, hərdən 5-6-dan istəyirəm yaxşı olsun, pis çıxır. Hərdən istəyirəm ki, Elgizə deyim ki, yox, sən düz danışmırsan, mən Hasan düz danışmışam, öz-özüm üçün deyirəm. Amma, Elgiz olmasaydı, mən bugün aparıcı olmayacaqdım. Mən belə rahat danışa bilməsəm. Əli, bir dəfə sən bir şey danışdın, biz hamımız o qədər ağladıq, o qədər pis oldum. Ay, 2-3 gün mən özümə gələ bilmədim. Demək, rəhmətliyin anası, siz neçə çox uşaq olublar da bunlar. Uşaqlara yemək lazımdır, atan da gücü çox. Ata deyəsən, ölmüşdür. Ata ölmüşdür artıq, 40-ı da verilmişdür. Bir qadın, neçə uşaqlar evdə. Bu qadın yazıq, demək, neynirmiş, bunu sonradan bilinməyə əli. Deyir, baxırdım ki, anam hərdən deyir, görürdüm ki, tuta-tuta gəlir, divardan tuta-tuta gicərlənir, yıxılır, pəkanlardan. Ay Allah, bu niyə belə olur axı, bu qadın niyə belə yıxılır? Başa düşmürdüm. Günləri bir gündür qonşumuzda, özə deyir, həmişə yıxılıq ilə gəlirdi o vəziyyətdə. Çıxadırdı, mənə konfet verirdi. İris. İris. Şimdi bir günlərim gördüm, anam yenə bir vəziyyətdədir. Mən qonşurdum ki, axı, mənim anama nə olum, anam niyə belədir? Cavan da atam, mən 20 yaş kisiyyəm. Qonşu qayıdıb buna deyib ki, hə da, sizsiz də. Və sizə görədir də, o qadın evdə çörəyimiz yoxdur deyə gedir, qanını verir. Çörəyə alır, qanını satır, çörəyə alır. Və ona orada şirini verirlər ki, ürəyə getməsin. Onu da tutur əlində, gətirir onu Əliyə verir. Siz təsəvvür edin. Əliyə bacılama, Sürayiyə Leyla. O konfeti mütləq yeməlidir ki, onu ürəyə getməsin, bayılmasın da. Artıq bitir. Onu da yemir, əlində saxlayır. Gətirir bunu bacısına verir, Əliyə verir. Görün, yəni ki, həyatın... Ananın fədakarlığına bax. Bəli, bəli. Allah ona rəhmət eləsin. O eləməsəydi onu, mən müğənnə olmayacaqdım. Mən tamam başqa sahədə işləyəcəkdim. Yəni, anamın o vadar etdi məni ki, mənim uşağımda səsim vardı, evdəkilər qoymurdular. Ona görə Elgiz bula bilir, mən məcbur oldum, gedim toylara, Rubaba Muradova Allah rəhmət eləsin. Qula Əsgərova Allah rəhmət eləsin. Aşıq Qurbanı Allah rəhmət eləsin. Aşıq Şakiri Allah rəhmət, gör kimlərlə başlamışam. Aşıq Pənahı Allah rəhmət eləsin. Bir dəfə də... Avtandili Allah rəhmət eləsin. Bir də danışaq biraz da. Zakir Verilişlərin birində nəsə parik bir qadın, bu Ələkbər də verilişdədir, meyxanaçı Ələkbər. Nəsə söhbət düşdü, aa dedi, mən bilsən, Əli deyir, aa mən bilsən, aa mən sədətkarlar görmüşəm, aa mən Əlağa Vahidə çay gətirmişəm, deyəndə Ələkbər qayıtı ki, yanında variyyəsində var idi.
Onlar camlar versin. O yok kadar, səhərdən o kadar gülürdü ki, gülmək krizine ben düşürdüm. Axı camlar bak neyim, özü nasıl neyim, daha ölürdüm daha gülmekten. Ayar, var bir ya. Gündə ciddi bir mövzudur. İnanın ki, mənə çox özlə qonaq Allah qəni qədi rəhmət edir, Oktay müəllim. Oktay müəllim də qonaqdır. İlaran yoldaşı. Oktay müəllim də qonaq, sonra Agil Emin Quliyev də qonaq, sonra kimiydi? Bax, belə qonaqlardır. Başqa bir müzakirə gedir, bir də onda gördüm ki, əli gəldi. Bax, oturub abi belə, durdu ayağa birdən, çorabını qaldırıb buraya can. Aha. Ay, bu da edir, bu, aa, bu da, gör mənə nə olub deyim. Deyirəm, nə olub? Ayağım qalıb şey, daşın arasında, pısın da güzel. Deyirəm, əli, a, bu nə? Nə elə daha şeytan, daşı qalıb. Bunu şey eləyirəm də, xətlər deyim, mən sən onu rəhman deyirəm. Yox, sən mən xətlərimə deyilməzsən. Sən ki, o qədər deyilməsən ki, şey, daş olmuş, daş olub orada. Ha, yer qalmayayım, buyur. Ayağıma baxım, baxım mənim adına, deyirlər ki, bəs nə olub? Həqiqətən də ayağı yaman gör. Ona qalmış, basın arasında qalıb. Mən ne edeyim? Oktay müəllimə deyim. Oktay müəllim mənə baxdı, hamı qonaqlar mənə baxdı. Mən də belə, mən şok oldum da. Yəni ki, heç dəxli yox idi bu. Biraz bir-birimizə baxdıq və gülmək. İndi gülürük, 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 gülürük. Ay Allah, ölürük da ki. Ay Əli, bu məsələ nə adiyyəti var? Ya, bu heç nə əlaqəsi var? Yəni, o il həqiqətən də çox... Ama yazıldı da, yaddaşlara yazıldı. Hə, çox deyim də. Çox şey Elbis elə bilirdi ki, Sonan xanım, elə bilirdilər ki, biz şov eləyir də yalanla. Allah haqqı anamın görürüz, biz şov eləmirdik. Biz tamamilə biz əks mütənasib dayanmışdır. O başqa söhbət eləyir, o hamlandırır, mən damlandırır. Mən damlandırır, o hamlandırır. Allah haqqı. Yəni bu, amma nə üçün bu millətə xoş gəldi, mən hələ bu dirəcəm bilmirəm. Mən sizə deyim də, Əli. Orada ən əsası o idi ki, orada həmişə məsələlər çox müsbət nəticə müsbət olurdu. Və çox maraqlı idi və bizim incimək yox idi. Düz deyil, aramızda olub. Çox küsmüşük bir-birimizdən, olub elə şeylər də olub. Hətta biz küsülü-küsülü olub, danışmamışıq. Amma verilişdə olub, hə, elib. Amma sonra, ancaq mən sonra başa düşdüm, onu dərk eləyəndən sonra ki, mən çox təəssüf edirəm ki, əlini çox gec dərk elədim də, biraz çətin olub. Amma mən dərk eləyəndən sonra ki, Əli ürəyi təmiz insandır və o adamdan insana heç vaxt pislik gəlməz. O çox gözəl insandır, onun qəlbi çox təmizdir. O hamıya bir gündə gəlib, verilişin başlamada 5 dəqiqə qalıb. Mən anam gedirəm, anam gedirəm. Aa, Əli, hara gedirsən? Bir nəfər qadın gəlib, tanımır, ey kimdir? Heç bilmir kimdir. O vaxtı mən sosial verilişdən sonra keçdim, elə bil ki, bu əyləncə verilişindən. Yenə də insanlar gəlirdilər, ora gəlirdilər bizim yanımızdan ki, məsələn belə. Qadın gəlib, nəsə bir problemi var, biləcəyərdə bunu nəsə bir, əli düşüb bunu dalcıq, gedirəm mən səninlə, gedib xaric edəcəm sənin üçün ki, bu sənin bu işin səni, deyirəm, ay, veriliş, ay, əli, büyüdür, ay, yox, ay, qadın gəlib də, mən gedim, ay, gedim, ay, gedim, ay, bunu, Allah qoydu qadın öz başında, getdi o biləcəyərdə, o məsələsini orada həll edir, xaric edir, neçə yerə getdi, o işi gördü, ondan sonra gəldi. Yəni, bunun belə işləri çoxdur. Sonra, cibində 10 manat pul olar. 10-ca manat cibində pul var. 12 da olur, 14 da olur. Kimsə gəlsə, görsə ki, çıxardacaq, o 10 manatı verəcək ki, gələ. Özü piyada gedəcək, amma o pulu o çıxaracaq, kiməsə kömək edəcək. Yəni, bunun çox müsbət insani keyfiyyətləri çoxdur. Ona görə də Allah bu boyda ömür verib, görürsünüz ki, məsələn, o yerdə başqası olsaydı, bu qədər day, danışmaqlar, ondan sonra qalmaq. Həyatda mənim bütün dostlarım, uşaqlıqda yaşadığım insanlar 99% gediblər.